Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bu videoda mən noxudlu plovu hazırlayacağım. Bunun üçün istifadə edəcəyim ərzaqlar: 400 qram mal əti, 3 baş soğan, 200 qram noxud, 150 qram kişmiş və 2 stəkan düyü. Əvvəlcə soğanı çox da xırda olmayan formada doğrayıram. Daha sonra mal ətini kub-kub doğrayıram. Əti yaxşı yuduqdan sonra suda bişirirəm. Plov üçün şüşə qaba 2 stəkan düyü əlavə eləyib yuyuram. Qaynayan suya 1 dolu yemək qaşığı duz və ardınca düyünü əlavə edirəm. Bişmiş düyünü aş üzərinə töküb suyunu süzdükdən sonra qazana əlavə edirəm. Üzərinə 100 qram kərə yağı əlavə edib orta xodda dəmləyirəm. Tavaya 1 dolu xörək qaşığı ərinmiş kərə yağı və doğradığım soğanı əlavə edirəm. Soğan qovrulduqdan sonra haşlanmış mal ətini, noxudu, kişmişi və üzərinə mal ətinin bulyonunu əlavə edirəm. İzləyən hər bir kəsə təşəkkür edirəm. Videonu bəyənib paylaşaraq və abunə olaraq kanalı dəstək ola bilərsiniz.